İyun 11-dən bəzi qadağalar qaldırılacaq. Demokrat AS xəbər verir ki, bu barədə tibbi ərazi bölmələrinin idarə etmə birliyinin sədri Ramin Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində məlumat verib. Sədr ayın 1-dən açılması müzakirə edilən sahələri açıqlayıb. Bəzi qadağaların aradan qaldırılması 1 iyun tarixindən sonra gündəmdədir. Buraya ticarət mərkəzlərinin açılması, rayonlara gediş-gəliş və o cümlədən restoranların tam gün şəkildə fəaliyyətinin bərpa olunması daxildir. Bu mümkündür. Masada bu məsələlər müzakirə olunur.